İbn Taymiya Allahunə rəhmətəsin demişdir. Hüseynin qətli etdirilməsi, onun qətlinə kömək edilməsi və ya bu qətillə razılaşması Allaha və onun elçisinə qarşı edilən böyük bir günahdır. Bu həm onun ailəsindən olan müsəlmanlara, həm də bütün İslam aləminə qarşı törədilmiş bir müsibətdir. Bu müsibət Hüseyn üçün şəhidlik, dərəcə yüksəlişi və ali məqama çatışmaqdır. Bismillahir-rahmanir-rahim. Mərhəmli və rəhimli Allahım adıyla. Hörmətli izləyici, Həzrət Hüseynin Allah ondan razı olsun qətli edilməsi müsəlmanlar üçün böyük bir müsibət idi. O peyğəmbərin sallallahu alayhi və sallamın sağ qalmış yeganə qız nəvəsi idi. O məzlumca ona qətli edilmişdir. Onun qətli müsəlmanlar üçün müsibət, onun özü üçün isə şəhidlik, hörmət dərəcə üstünlüyü və Allah'a yaxınlıq idi. Əhləsünnə olaraq deyirik ki, keş o Məkkədən çıxmaya idi. Hətta həmin dövrdə böyük səhabələr onun bu işdən əl çəkməsini xahiş etmişdilər. Hz. Hüseynin nə üçün necə Məkkədən çıxması barədə artıq biz danışmışıq. Bu video çaxda bu hadisəyə İslam dininin bizdən hansı münasibəti tələb etməsinə aydınlıq gətirəcəyik. Zalimlar Hüseynin Kufəyə, oradan da Şama isyan üçün getməsini bəhanə gətirərək Peyğəmbərin sallallahu alayhi və sallamın nəvəsini zalımcasına qətli yetirdilər. Bu qətil hadisəsinin İslam ümməti tarixinə bir çox fəsaddları oldu. Bu hadisə baş verməsəydi bu fəsaddlar baş verməzdi. Lakin bu Allahın qəzəbə qədəridir. Allah bir işin baş verməsini istəyərsə, insanlar onu istəməsələr də həmin iş mütləq həyata keçəcəkdir. Hüseynin qətlinə münasibətdə insanlar 3 qismə bölünürlər. 1-ci qism zəlalət əhli nisbələrdir. Onlar iddia edirlər ki, Hüseyn haqlı olaraq öldürülmüşdür. Çünki o, vahid rəhbərə qarşı çıxmış və müsəlmanların birliyini pozmağa çalışmışdır. Buna dəlil olaraq peyğəmbərin sallallahu alayhi ve sellemin bu hədisini qeyd etmişlər. Sizin vahid rəhbəriniz olduğu halda kimsə gəlib sizi parçalamaq istəsə Kimliyindən aslı olmayaraq onu öldürün. Onların fikrincə Hüseyn müsəlmanların birliyini dağıtmaq istəyirdi. Peyğəmbər sallallahu əleyhi və səlləm belə insanın kimliyindən aslı olmayaraq öldürülməsinə əmr etmişdir. Demək onu haqlı olaraq öldürmüşdülər. Bu fikir Hüseynə və atası Əliyə nifrət edən nasiblərin fikridir. Allah onların hər ikisindən razı olsun. İkinci qism insanların fikrincə Hüseyn itaat edilməsi vacib olan imamdır. Və hakimiyyət də ona verilməli idi. Bu Şiə məsəbəbinin fikridir. 3-cü qism Əhlüsünnəyə görə isə Hz. Hüseyn zülmə məruz qalaraq qətllə yetirilmişdir. Onun qətlinə heç bir üzr gətirilə bilməz. Onun qətli İslam ümməti üçün bir müsibət idi. Lakin bununla yanaşı digər bidətəhrilərin iddia etdikləri kimi hakimiyyətə və ya imamlığa təyin olunmamışdı. Ha belə Hüseyn nə üsyankar, nə də xəvarici idi. Allah ondan razı olsun. O həqiqətən zülmə məruz qalmış və şəhid olmuşdur. Bu haqda Peyğəmbər sallallahu alayhi və sellem belə buyurmuşdur: "Həsən və Hüseyn cənnət cavanlarının ağasıdır." Hüseynin isyançı olmamasına sübut onun geri qayıtmaq, yaxud şama Yezidin yanına gedərək onunla danışmaq istəyi idi. Lakin zalımlar onun bu təkliflərini qəbul etmədilər və yalnız Übeydullah ibn Ziyada təslim olmasını şərt qoydular. Bu Əhləsunnə və Cəmaətin fikridir. Bir müsəlman olaraq Həzrət Hüseynin qətledilməsinə üzülürük. Lakin biz bütün məsələlərə İslamın qoyduğu çərçivələrdə münasibət bildirməli, şəriətin qadağan etdiyi bir əməli etməməliyik. Bildirərək ki, Hüseynin qətli edilməsindən öncə Həmzə kimi, Ömər kimi, Osman kimi, Əli ibn Əbi Talib kimi böyük sahabelər, hətta Allahın ən çox sevdiyi, seçdiyi insanlar, yəni peyğəmbərlər qətli edilmişlər. Zəkəriyyə peyğəmbərin oğlu Yahya peyğəmbərin kəsilmiş başı bir nəfər zalım tərəfindən mehr əvəzi istifadə olunmuşdur. Zəkəriyyə peyğəmbər də mişarla qətli edilmişdir. Lakin nə İsa peyğəmbər, nə də Məhəmməd peyğəmbər, Allahın onlara salavatı və salamı olsun, onların heç biri üçün hər il təkrarlanan xüsusi məlasim formasında olan yaz keçirməmişdir. Nə də bunu ümmətinə əmr etməmişdir. Nə həzrət Həsən, nə də həzrət Hüseyn ataları İmam Əlinin yasını bu formada keçirməmişdir. Bunların nəzəri alaraq Hüseynin qətlinə görə özünü döymək, sinə paltarını cırmaq vəs-sairo bu kimi əməllər etməyin icazəsi olmadığını anlayırıq. Daha dəqiq desək, bütün bunlar qadağan olan əməllərdir. Peyğəmbər sallallahu alayhi və sallam belə buyurmuşdur: Ölən adamın arxasınca üzünə döyən, sinə paltarını cıran bizdən deyildir. Həcmisin peyğəmbər onun Allahın salavatı və salamı olsun başqa bir hədisdə belə demişdir. Mən ölen adamın arxasınca ağı deyəndən başını qırxan və sinə paltarını yıran insandan uzaqam. Digər rəvayətdə isə peyğəmbər sallallahu əleyhi və səlləm belə buyurmuşdur. Həqiqətən ağı deyən insan Allah'a tövbə etməzsə qiyamət günü əynində qotordan zireh, qətirandan paltar geyinəcəkdir. Çünki onlar müsəlmana vacib olan səbri tərk etmiş. Allahın qəzə qədərinə üzcən etmiş kimsələrdir. Bu cür müsibətlər anında müsəlmanın borcu uca Allahın buyurduğu kimi səbr edənlərdən olmaqdır. Uca Allah buyurur: Biz sizi bir az qorxu, bir az aclıq, bir az da mal-dövlət, insan və məhsul itkisi ilə sınayırıq. Səbr edənlərə müjdə ver. O şəxslər ki, onlara bir müsibət üz verdikdə biz Allahə məxsusuq və ona da qayıdacağı deyəllər. Onlara öz Rəbb-i tərəfindən təriflər və mərhəmət vardır. Məhs onlar doğru yolda olanlardır. İki bidətin yaranması. Şeyx Hüseyn Əmimətə (Allah ona rəhmət etsin) demişdir ki, Hüseynin qətlindən sonra insanlar iki bidət çıxarddılar. Birincisi Aşura gündür qəm qüssə içində ağlamaq, özünü döymək, susuz qalmaq və mərsiyə deməklə qeyd etmək. Bununla yanaşı əhləsunu söymək və lənət toxumak. Günahsızları da günahkarlara qatıb keçmişdə yaşayanları söymək bu günün adətinə çevrilmişdir. Həmin vaxt insanları curuşa gətirmək üçün yalançı hekayələr də danışılır. Bunu ilk dəfə adət-halı samanların məqsədi ümmət arasında fitnə və ayrılıqsızlıq salmaq olmuşdur. Əgər belə olmasaydı nə üçün hər il qan tökə-tökə keçmişi qurdalayaraq bu məsələ şişirdilir və qəbrlər tənzim edilir? İkincisi isə Hüseynin qətli yetirildiyi gün sevinmək, şirniyyət paylamaq və bayram övqəti yaşamaqdır. Kufədə Əhləbeytin tərəfinə tutan bir qrup insan var idi. Onların başında Muxtar ibnə Əbi Übeyd el-Mutennəbi dayanırdı. Bir qrup insan isə Əhləbeytə nifrət edənlər idi. Onlardan biri Həccac ibnə Yusuf Əs-Səqafidir. Bidətin qarşı bidət elə deyil, Peyğəmbər sallallahu əleyhi və səllamin sünnəsini yaşamaqla almaq lazımdır. Bu məsələyə doğru münasibətin nə olması bu ayədə izah edilmişdir. O cəslərcə başlarına bir müsibət gəldiyi zaman biz Allahınq, yəni Allahın bəndələriyik və öləndən sonra ona tərəf, yəni onun dərgahına qaydayacağı deyirlər. Hüseyni öldürənlərin axirət əzabından öncə dünya cəzası. Həzrət Hüseyni öldürməyi əmr edən Ubeydullah ibn Ziyad idi. Omar ibn Omer deyir ki, Ubaydullah ibn Ziyad və onun dostlarının başını kəsib məscidə gətirdilər. Və onların rahb adı yerə düzdülər. Rəvayətçi deyir ki, mən onların yanına çatdıqda onlar deyirdilər, gəldi, gəldi, baxıb gördüm ki, bir ilan gəldi və kəsilmiş başların içində dolaşdı. Sonra gəlib Ubaydullah ibn Ziyadın burun dəliyindən daxil olub, bir müddət orada dayandıqdan sonra yoxa çıxdı. Oradacılar yenə dedilər. Gəldi, gəldi. İlan gələrək eyni hərəkəti 2 dəfə və ya 3 dəfə təkrarladı. Dəyərlilər izləyicilərimiz. Biz bu haqqda daha ətraflı məlumatı sizlər üçün az öncə təqdim etmişik. Həmin videoları izləyərək daha ətraflı məlumat əldə edə bilərsiniz. Bu Hüseynin qətlində canfəşanlıq göstərən adamdan Allahın aldığı bir intiqamdı. Allah Hüseynindən razı olsun. Allah Hüseyni qətl edənlərin hər birinin cəzasını versin. Əhləsünə Yezidə sevmə. İbnə Şəsir deyir. Yezid Hərrə döyüşündə Musli bin Uqbəyə Mədinə şəhərinə 3 günlük mühlet verməsini əmr etməklə çox cobud bir səfə yol vermişdi. Bu səbəblə sahabelər və sahabi övladları həlak olmuşdular. İmam Zəhəbi isə Yezid haqqında belə demişdir. Biz onu nə söyür, nə də sevirik. Tənməməyimizin səbəbi bəllidir. Lənət oxumamağımıza gəlincə, ilk öncə biz bu barədə dinimizin əmr və qadağalarına nəzər salmalıyıq. Allahın və onun rəsulunun lənətləmədiyi ölmüş müəyyən bir şəxsi lənətləmək olmaz. Mötbələ hədislərin birində buyurulur: Peyğəmbərin sallallahu əleyhi və səlləm-in yanında Əbu Cəhlə lənət oxunduqda o belə dedi: Ölüləri söyməyin, çünki onlar artıq etdikləri əməllərinə qovuşublar. Allahın dini söyüş üzərində deyil. Əxlaq normaları üzərində qurulur. Söyüş Allahın dininə aid olan bir şey deyil. Əksinə peyğəmbər sallallahu alayhi və sallam mötəbər hədislərin birində buyurmuşdur ki, həqiqətən də mömin tənə edən, lənət oxuyan, söyüş sayan və həyansız birisi ola bilməz. Həmçinin lənət oxumamağımızın digər səbəbi odur ki, Yezidin Həzət Hüseynin qətlində birbaşa əlinin olmasını isbat etmək çox çətindir. Şeyxülislam İbn Teymiye Allahunə rahmetəsin deyir ki, Bütün rəvayətçi aləmlərin qeydlərinə əsasən, Yeziid ibn Muaviya Hüseynin öldürülməsini əmr etməmişdir. Sadəcə olaraq Yeziid ibn Ziyad məktub yazıb bildirmişdi ki, Hüseynin İraqa rəhbərlik etməsinə imkan verməsin. Yeziid Hüseynin qətllə yetirilməsini eşitdikdə kədərlənmişdi. Bu xəbərə görə, hətta onun evindən ağlaşma səsi eşidilirdi. Yeziid Hüseynin ailəsindən olan qadınların heç birini köləliyə almadı. Əksinə Hüseynin ailəsinə yaxşı davranıb onları yaşadıkları yerə göndərdi. Bidətcilərin kitablarında peyğəmbərin sallallahu alayhi və sallamın ailəsinə mənsub olan qadınların təhqir edilməsi, Şama əsir kimi gətirilməsi, orada təhqir edilməsi haqqında yer alan bəzi rivayətlərə gəlincə, onların hamısı batıl sözlər və iftiralardır. Çünki bənu Ümeyyə, yəni Ümeyyə oğulları bənu Həşimə, yəni Həşim oğullarına çox hörmət edirdilər. Ona görə də Həccac ibn Yəzusuf Abdullah ibn Ja'farın qızı Fatimə ilə evləndikdə Əbdülməlik ibn Mərvam bununla razılaşmayıb Həccacə onu boşamağa əmr etmişdi. Çünki onlar Hashimlərə olduqca ehtiram bəsləyirdilər və heç vaxt Hashimi qadınları əsir götürməmişdilər. O vaxt Hashimi qadınlar sevilən, hörmət edilən insanlar idilər. Buna görə də Yecidin peyğəmbərin sallallahu alayhi və sallamın ailəsinə mənsub olan qadınların köləliyə alınması fikri tamamil əsasızdır. Bu iki səbəbə görə əhləsün olaraq biz dilimizi qoruyur, haqsız yerə kiməsə qadağan olunmuş lənəti oxumaqdan qorxuruq. Biz onu bu məsələyə daha diqqətli olmadığına görə qınayırıq, sevmirik. Həmin yuxarıda qeyd etdiyimiz kimi biz bu hadisəni bayraq edib Qurana və sünnəyə müxalif olan heç bir əməli etmirik. Hüseyni isə Allah ondan razı olsun, son dərəcə çox sevirik, qəlbimizdə hüzünlənirik və cənnətdə onunla görüşməyi Allahdan istəyirik. Əsas və dəyərli izləcilərimiz, sizə çatdırmaq istədiyimiz mühüm məlumatlar bundan ibarət idi. Biz sizə həqiqət olaraq Əhləbeytin yolu ilə getməyi tövsiyə edirik. Əhləbeytin yolu ilə getmək özünü ağlayıb, döymək, vayşevən salmaqla deyil, onların əməlləri ilə əməl etməkdir. Onların getdikləri haqq yolu ilə getməkdir. Onların getdikləri yol isə iki əsas üzərində idi: Allahın kitabı və ə Peyğəmbərimizin, on Allahın salavatı və salamı olsun, sünnəsi idi. Biz də sizə Əhləbeyti yoluna dəvət edirik. Deyirik ki, onların getdiyi yol elə biz də gedək. Allah'a əmanət olun. İnşallah növbəti videolarda görüşənə qədər. Assalamu alaykum və rahmetullah və bərəkətu. Hörmətli izləyicilər, əgər video çartlarımızı bəyənirsinizsə və siz də İslam dininin yayılmasında iştirak etmək istəyirsinizsə Videolarımızı digər sosial şəbəkələrdə paylaşın, xeyirə vəsilə olun. Unutmayın ki, elm paylaşdıqca artır. Xeyirə yönəldən onu etmiş kimi savab qazanır.